Akşamınız xeyir olsun. İctimai televiziyanın efrində UEFA Avropa Konferans Ligasının həyəcanı davam edir. Üçüncü təsnifat mərhələsinin cavab görüşləri keçirilir və Azərbaycan təmsilçisi Sabah klubu İrlandiyanın St. Patrick's klubu ilə cavab maçına çıxacaq. Bir qədər sonra qarşılaşmaya start veriləcək. Hal-hazırda biz Bank Respublika Arenadan sizi salamlayırıq. Komandalar meydana dəvət olunurlar. Sabah və St. Patrick's futbolçuları UEFA Avropa Konferans Ligasının 3-cü təsnifat mərhələsinin cavab qarşılaşması üçün oyunu Rumıniyadan olan hakimlər briqadası idarə edir. 42 yaşlı Marcel Birsan bugün əsas söz sahibi olacaq. Rado Hingulak və Adrian Vornicu yan xətt hakimləridir. 4-cü hakim Andrei Antoni və video asistent Radu Petrescu-dur. Onun yardımcısı isə Rares Vidican. Hamısı Rumıniyanı təmsil edir bugün. Və artıq Marcel Birsanın start fiti səsləndi. Sabah St. Patrick qarşılaşmasına start verildi. Sekidika. Paralel ötürmə. Letic çatdı. Boyan Letic önü bağlıdır. Letic nə edəcək? Letic göndərir və qapçı burada. Təması var idi ardından. Uzaqlaşdırmaq mümkün olur. Sabah sıxı bir iki dəqiqələrdən rəqibi qapısı qarşısına və qol axtardı. Bizə qol lazımdı ilk oyunda. Minimal hesabla uduzmuşuq. Bir qol lazımdı ümumi hesabı bərabərləşdirmək üçün. Və sabah futbolçuları bunu bilirlər. Erkən qol çox yerinə düşərdi. Bir daha epizodun təkrarına baxırıq. Burada inamsız təsir bağışladı. Bu Azərbaycan futbol tarixində bir ilk idi. Bir Azərbaycan klubu ilk dəfə Avropa kuboklarda uzaq məsafədən zərbə var burada. Sekidikadan və qapçı Anang. Bəli, Azərbaycan klubları Avropa kuboklarda heç vaxt penalti seriyasında qalib gələ bilməmişdilər. Nəhayət bu tilsim qırıldı. Sabah Maccabini məhz bu seriyada üstələyərək 3-cü təsnifat mərhələsində yüksəldi. Sekidika. İndi Şafranko çatdı. Şafranko! Bu dəfə də olmur. Pavel Şafranko. Slovakiyalı hücumçumuz. Bir daha baxırıq epizodun təkrarına. Rəqib qapçı Şafrankonu qarşılamağı bacardı və bu topun keçməsinə imkan vermədi. Josef Anang. Kevin Paris. Vaxt ilə Koper də Domžale də oynayıb. Qayda pozuntusu burada. Oyunda ilk... Oho! Qırmızı vərəqə. Aman! Sonuncu ümit folu kimi dəyərləndirildi Sofyan Çaklanın. Bəli, senari təkrarlanır. İlk oyunda da azlıqda qalmışdıq. Burada Xaybullayevin ötürməsində daha tez çatdı. Atıb qaçmağa çalışırdı Palmer və bax bu hərəkəti sonuncu ümit folu kimi dəyərləndirdi. Nə dərəcədə haqlıdır, bilmirəm. Gözləmirdik bunu, gəlin etiraf eləyək. Cərimə zərbəsi yerinə yetirilir. Böyük ehtimalla küncdən zərbə sonra bitirəcək. Top qapı qarşısına göndərilir. Keçid yoxdur, zərbə və top qapıdan yan keçir Elvin Cəmalov. Kapitan son zərbə ondan gəldi. Əslində qarşılamışdı və dəqiq alınmır. Marcel Birsan kifayətdir deyir. İkinci hissə başladı, görək nə göstərir. İki alçı ələ keçirir topu. Mərkəzə doğru meyil eləyir. Uzaq məsafədən zərbə. Anan qaytarır. Joylens Mikkelsin zərbəsi uzaqdan. Baxırıq epizodun təkrarına. Məsafə uzaq idi. Özü vurmaq qərarına gəldi bu epizodda. Redmond çevirdi sağ tərəfə. Jack Mulroney. Letic önündə. Mulroney göndərir, baş zərbəsi burada və rəqib hesabı açır. Elbuzeci 48-ci dəqiqədə
St. Patrick'si bu oyunda hesabda irəli çıxarır. Təkrara baxaq. Orayını göndərdi. Rəhman Daşdəmirov. Təmas Rəhmandan idi. Bir daha Jack Malrayninin göndərdiyi top. Qayda pozuntusu yoxdur deyir, lakin çıxmaq olar. Joelen Mikkels qəbul edir. Davam edəcəkmi Mikkels? Mikkels! Mikkels! Və alınmır! Belə bir məqamda Joelen Mikkels. Meydan özümüzə aid hissəsindən çıxmışdı. Dərhal Gribos önünü bağladı. Namik gəlir, göndərir topu qapı qarşısına. Vurmaq lazımdır Ramim Rəhman Daşdəmirov. Çox sıx idilər, keçid vermədilər. Daha bir göndərmə qapı qarşısında. Amin Seydiyev, bu da keçmədi. Ardından geriyə ötürmə. Qapçı Josef Anangın topu götürməsində şərait yaratdılar. Dərhal Elbuzeci, Forrester. Forrester Rəhman qarşısında. Forrester Palmer ilə oynayır. Palmerin zərbəsi topu qapıdır. Çox, çox təhlükəli gəlmişlər. Əks hücuma dərhal çıxdılar. Nuriyev. Anatoli Nuriyev. Ara ötürməsi Amin Seydiyev qaçdı. Seydiyev. Əla keçir Amin Seydiyev. Girdi cərimə meydanına. Seydiyev ancaq. Ancaq Josef Anang. Bu epizodda topa sahib çıxır Elbuzeci, xəyal qaçır arxasıca, Elbuzeci sürət yığdı, Elbuzeci, Kian Levy, top yenidən ona qayıtdı, Kian Levy qapı tirilə, Yusuf İmanov əvvəlcə, ikinci qola çox yaxın idi St. Patrick's. Bir qədər öncəki epizodun təkrarı burada Yusuf İmanovun topa toxunuşu, ardından isə top qapı tirinə tuş gəlir. Artıq əlavə olmuş, 3-cü dəqiqədə yekunlaşdı. Namiq Ələsgərov topu qapı qarşısına göndərir. Letiç, Boyan Letiç, daha bir göndərmə, zərbə vurulur Nuriyev. Qarşıladılar, Seydiyev, Ələmin Kazım, Anatoli Nuriyev. Nuriyev yıxılır və bitdi. Bax belə, həm ilk oyunda səfərdə 0-1 hesabı ilə rəqibə məqlub olan Sabah bu qarşılaşmada da eyni aqibətlə üzləşir və beləcə UEFA Avropa Konferans Ligasının 3-cü təsnifat mərhələsində Sabah St. Patrick səddini keçə bilmir və mübarizəni dayandırır.